biz şarlatan həkimlər dövrünü aşdıq. Artıq icbari tibbi sığorta sayəsində peşəkar həkimlərin əməliyyatların sayı çoxluğuna can atması vaxtları bitdi. İndi keyfiyyət, xəstə məmnunluğu ən vacib faktordur. Bu sözləri Səhiyyə televiziyası ilə Xəzər FM-in birgə layihəsi olan radioterapiya verilişində qonaq olan uzman həkim Arzu Vahidoğlu deyib. Biz şey dönəmini aşdıq, şarlatan həkim dönəmini aşdıq. Yəni, xəstə peşində ya da xəstə rəqəmində qaçan həkimlərin şeyini açdıq. Sığorta ilə əməliyyat edən ölkə üçün, yəni artıq sığorta sistemini aldada bilmərsiniz. Kim yaxşı həkimdir, kim pis həkimdir, kimə xəstələr gedir, kimə gedmir, o artıq yəni, sistem özü bilə belirləyir. Nəticədə mən istəyirəm ki, mənim uğurlu əməliyyatlarımın sayı artsın. Yoxsa ki, əməliyyatlarımın sayı artsın deyə o savaş yalan savaşıdır. Uğurlu əməliyyatların sayı artması üçün, uğurlu bir nəticə almaq üçün xəstə özü də hazır olmalıdır. Xəstə kilo alırsa, mənim o əməliyyat eləməyəm, mənim heç bir faydası olmayacaqsa, tam tərsində mən onun 7 nəfərin nömrəsini verərəm, gəlsin orada əməliyyat olsun. Həkim, verilişdə bütün icra edilən əməliyyatlarda pasiyentin çəkisinin vacib olduğunu vurğulayıb. Bütün analizlərdə problem olmasa belə, pasiyent 150 kilogramdan çox çəkidədirsə, əməliyyata ciddi risk faktorlarını nəzərə alaraq girilir, deyə uzman doktor Arzu Vahidoğlu qeyd edib. Verilişə Medical Media Life YouTube kanalında baxa bilərsiniz.